Mama, necəsən? Şeydim, papağın maşını vurmuşam. Dəli sən harda vurdun? Nə bilim, qırağını sürtdüm bilmədən. Maşın sağ tərəfi itkiyündədir bütün. Papayı necə deyəcəm bilmirəm. Gün sənin başı var. Şeylə, get birdən-birə demə ona. Yavaş-yavaş yumşalt onu, qoy biraz sakitləşdir, sonra dinlə. Yaxşı da. Papa, necəsən? Sağ ol, yaxşıyam. Sən necəsən? Mən də yaxşıyam. Bilirsən, yadıma düşdü? Yadındadır, mən uşaq olanda hər həftənin 6 bazar günü məni parka aparırdın gəzməyə. Hər yadımdadır. 5 yaşım var idi. 6 yaşıydın onda. İndi 26 yaşım var. Vaxt necə tez keçirdirəm, hə? Uçur vaxt bala, uçur. Sonra şey olmuşdu, mən 1-ci sinifdə oxuyurdum, sən həyətdə işləyirdin, ha, yadıma gəlir. Mən hasara dırmaşmışdım, sənin xəbərin yox idi. Hasardan az qalsın yıxılırdım, sən tutdun məni. Hə, yadımdadır. Dinc dayanmırdın ki. Arada bir fikirləşim, kaş o gün səni tutmasaydım, necə olardı? Mənim 12 yaşım olanda mənə birinci velosipedimi almışdın. Məni sürməyi sənə öyrətmişdim. Döyə-döyə öyrətdim sənə velosiped sürməyi. Sonra da ki, ata maşını vurmuşam. Maşın sağ tərəfi yoxdur, it günündədir maşın. Ay Allah, neynəmsən sən? Arxa qapısını yolda düşüb, tapa bilmədim artıq. Bu oğlum, bu.